Novruz bayramı ilə əlaqədar olaraq imzalanan əf sərəncamı son günlərin əsas müzakirə mövzularından biridir. Bu əf sərəncamında 51 nəfər siyasi məhbusun adı var. 51 siyasi məhbus arasında sabiq Səhiyyə Naziri Əli İnsanov da yer alır. Sabiq nazirin azadlığa çıxması, necə deyərlər, bir az gözlənilməz oldu. Əli İnsanov isə azadlığının dərhal ardınca jurnalistlərə müsahibə verərək gözləndiyindən də sərt çıxış etdi. Həmin görüntülərdən bir qismini sizə təqdim edirik. Çıxmam əsas səbəbi demokratik qərbin və Amerikanın, Amerika Birləşmiş Ştatlarının rəhbərliyinin, Kongresinin, Avropa Birliyinin və Avropa Şurasının təşəbbüsü olur. Mən İlham Əliyev azad etmək fikri yox idi. Mən belə qənaətə gəlmişdim ki, ömrümün sonuna qədər mən həbsdə qalacağam. Ancaq İlham Əliyev məcbur etdilər ki, məni azadlığa buraxsın. Belə şayələr dolaşır ki, sabiq metropolitenin rəisi Tağı Əhmədovla yaxın münasibətləri olan Əli İnsanov üzümüzə gələn aylarda yeni partiya yaradacaqlar. Tağı Əhmədov hal-hazırda Yeni Azərbaycan Partiyasının Yasamal rayon təşkilatının sədridir. Onun yaxın zamanlarda Yeni Azərbaycan Partiyasından istefa verəcəyi və Əli İnsanovla yeni partiya yaradıb hakimiyyətə müxalif olacağı haqqında yayılan bu şayələrin nə qədər doğru olub olmadığını bilmirik. Lakin Tağı Əhmədov Azərbaycan iqtidarı üçün vurulmuş kadr hesab edilir və onun hal-hazırda hakimiyyətlə münasibətlərinin heç də yaxşı olmadığı bildirilir. Mövzu ilə əlaqədar araşdırmalarımız davam edir.